Azərbaycan televiziyasının efirində xəbərlərin növbəti buraxılışıdır. Studiyada Dilarə Səlimdə axşamınız xeyir olsun. 44 günlük vətən müharibəsindən sonra vətənpərvərlik ruhunun, həmrəyliyin, birliyin möhkəmlənməsi aydın nəzərə çarpır. Bu özünü şəhid ailələri və qazilərə münasibətdə də göstərir. Bugünlərdə bəzi sosial şəbəkə səhifələrində güya yerli icra orqanlarının şəhidlərin dəfn mərasimlərində qatılmaması barədə tirajlanan məlumatlar isə vətən müharibəsindən sonra cəmiyyətdə yaranmış həmrəylikdən, birlikdən xoşhal olmayanların növbəti dezinformasiya həmləsindən başqa bir şey deyil. İkinci Qarabağ müharibəsində qazanılmış parlaq qələbədə şübhəsiz Azərbaycan ordusunun ən müasir texnika və qurğular innovativ texnologiyalardan təchiz olunması əhəmiyyətli rol oynadı. Ancaq döyüşlərin taliyinə həlledici təsir göstərən, qələbəni şərtləndirən başlıca amil Azərbaycan əskəri, onun vətənin ərazi bütövlüyü, müqəddəs missiya uğrunda döyüşməkdən qaynaqlanan motivasiyası, hətta canından keçməyə hazır olmasıydı. Qəhrəman övladlarımızın canı qanı bahasına, qəhrəmanlığı bahasına bu torpaqları azad etmişik. Ölümə gedirdi bizim gənclərimiz, əskərlərimiz, zabitlərimiz. Öldü var, döndü yoxdur, hər kəs bunu deyirdi. Ali Başkomandanın şəhidlərin ruhuna xüsusi ehtiramla yanaşması, eləcə də vətən müharibəsində əldə edilən parlaq qələbədə hərbçilərimizin zəhmətini və fədakarlığını xüsusi olaraq vurğulaması, onların müalicəsi və xəstəxanadan sonrakı həyatı üçün bütün lazımi tədbirlərin görüləcəyini elan etməsi, bu istiqamətdə ardıcıl addımlar dövlət siyasəti olmaqla yanaşı, həm də cəmiyyətə, eləcə də hakimiyyətin aşağı strukturlarına ötürülən impuls oldu. Şəhidlərimizin dəfn mərasimlərində yaşanan təbii kütləvilik, o cümlədən bu mərasimlərin yerli icra orqanları tərəfindən təşkil olunması olduqca müsbət nümunələrdir. Bugünlərdə bəzi sosial şəbəkə səhifələrində güya yerli icra orqanlarının şəhidlərin dəfn mərasimlərinə qatılmaması barədə tirajlanan məlumatlar vətən müharibəsindən sonra cəmiyyətdə yaranan həmrəylikdən, birlikdən xoşhal olmayanların növbəti dezinformasiya həmləsindən başqa bir şey deyil. Halbuki bütün icra hakimiyyətlərində şəhid ailələri və qazilərlə iş aparan müvafiq şöbələr, eləcə də bəzilərində əlaqələndirmə mərkəzləri yaradılıb ki, bu strukturlar şəhid ailələrinin və qazilərin problemlərini araşdıraraq onlara dəstək olmağa çalışır, bu istiqamətdə lazımi addımlar atılır. Heç şübhəsiz, bu cür yanaşma cəmiyyətdə, gənc nəsildə vətənpərvəri ruhunu yüksəldir. Bu vəziyyətdən əhvalı təlx olanlar isə yalnız yalan məlumatlarla ictimai fikri çaşdırmağa çalışırlar. Yalansa, lap ayaq tutsa da yerimir. Vüsal Mətləb, Alidə Fərhadqızı, Xəbərlər. Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin Azərbaycan prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyanla noyabrın 19-da telefon danışıqları olub. Qurumun prezidenti dekabrın 15-də Brüsseldə keçiriləcək Şərq tərəfdaşlığının zirvə görüşü çərçivəsində hər iki ölkə liderlərinin görüşünün təşkili təklifi ilə çıxış edib. Bununla bağlı kütlə informasiya vasitələrinin sualını cavablandıran Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva deyib ki, Azərbaycan tərəfi hər zaman siyasi dialoq açıqdır və bu kimi təmasları müsbət qarşılayır. Brüssel zirvəsi çərçivəsində Avropa İttifaqının vasitəçiliyi ilə görüşün təşkili ilə bağlı Şarl Mişelin təklifinə Azərbaycan tərəfindən razılıq verilib. Post-münaqişə dövrünün reallıqları müstəvisində Azərbaycanın mövqeyi dəfələrlə dövlət başçısı tərəfindən, o cümlədən beynəlxalq platformalarda səsləndirilib. Brüssel zirvəsinin və bu çərçivədə keçirilməsi nəzərdə tutulan görüşün əlavə imkanlar yaradacağını hesab edirik deyə açıqlamada bildirir. Ermənistanın 30 il ərzində dağıdıb talan etdiyi Ağdamda ötən bir il ərzində xeyli iş görülüb. Şəhərin baş planı təsdiq olunub və plana əsasən tikinti işlərinə də başlanılıb. Hazırda vəziyyət necədir? Şəhərin konturları necə görünür? Bu suallara Ağdam şəhərindən hazırlanan sürətdən cavab tapacaq. Ağdam işğaldan azad edilən kimi mina və partlamamış hərbi sursatlardan təmizlənilməsinə başlanıldı. İlkin olaraq tikinti layihələrinin həyata keçirildiyi ərazilər minalardan təmizlənildi. Dövlət başçısının mayın 28-də Ağdama səfəri zamanı şəhərin baş planı təsdiq olundu və təməli qoyuldu. Şəhəri elektrik enerjisi ilə təmin edəcək Ağdam 1 və Ağdam 2 yarım stansiyalarının tikintisi qısa müddətdə başa çatdırıldı. Hər iki stansiya 110-35, 10 kilovatluq demək yarım stansiyalardır. Eyni zamanda demək lazımdır ki, bu yarım stansiyalarda rəqəmsal idarəetmə, xüsusilə Ağdam 1 yarım stansiyasında rəqəmsal idarəetmə mərkəzi demək yaradılmışdır. SCADA sisteminə qoşulub
ve fiber optik kabellerin çekilişi paralel olarak təmin edilmiştir. Bu da Ağdam şəhərinə gələcəkdə yüksək sürətli internet ilə təchiz olunmasına şərait yaradacaq. Ağdam 1 yarım stansiyası rayon mərkəzinin girişində, keçmiş avtovağzalın yanında, Ağdam 2 yarım stansiyası isə Şelli kəndi istiqamətində inşa edilib. Hər iki yarım stansiyaya Xındırıstan yarım stansiyasından 2 dövrəli 110 kilovoltluq yüksək gərginlikli elektrik verilişi xətti çəkilib. Yarım stansiyalara çəkilən yüksək gərginlikli elektrik xətlərinin çox hissəsi minaların sıx olduğu ərazidən keçib. Bunun üçün də Anamayla energetiklər bir yerdə bu işi tez bir zamanda başa çatdırıblar və Xındırıstandan başlayaraq yarım stansiyalara qədər çəkilən elektrik xətləri qısa zamanda təmin olunub. Digər vacib məsələ yol infrastrukturunun qurulmasıydı. Hazırda bu işdə davam etdirilir. Bərdədən Ağdam şəhərinə həm dəmir yolu, həm də avtomobil yolu çəkilir. 45 kilometr uzunluğunda avtomobil yolu 4 hərəkət zolaqlı olmaqla birinci texniki dərəcəyə uyğun inşa edilir. Ağdam şəhərində sənaye parkının inşasına da artıq başlanılıb. Hazırda parkın sosial sahəsində tikinti aparılır. Ümumilikdə isə Ağdam sənaye parkındakı müəssisələrdə tikinti materiallarının istehsalı, kənd təsərrüfatı məhsullarının qablaşdırılması, həmçinin meyvə tərəvəz konservlərinin, ət və süd məhsullarının hazırlanması, eləcə də gübrə istehsalı nəzərdə tutulur. Bundan əlavə Ağdamda şərabçılıq ənənələrinin bərpası da planlaşdırılır. Ağdam şəhər ərazisində 15 məktəb və bağça binası inşa olunacaq ki, artıq bir nömrəli məktəb binasının tikintisinə başlanılıb. Ümumilikdə Ağdam şəhərinin baş planına uyğun olaraq tikiləcək məktəb binaları yerləşdiyi məsafədən 500 metr radiusu əhatə edir. Bu da Ağdam şəhərində yaşayacaq məktəblilərin rahat şəkildə məktəbə gedib gəlmələrini təmin edəcək. Hazırda ərazinin təmizləməsi işləri aparılır. Normalizasiya işləri tamamlanıb. Məktəb ərazisi 2 hektar ərazimiz var. 960 şagird yerlik olacaq. 3 mətbədən ibarət olacaq. Ən yeni müasir avadanlıqlarla təchiz olunacaq. Ağdam şəhərində tarixi və dini abidələr də bərpa edilir. O cümlədən Ağdam Cümə məscidi də təmir olunur. Həm yerli memarlar, həm əcnəbi memarlar cəlb olunub bu işlərə. Eyni zamanda Şahbulaq qalasının ümumiyyətlə, həm onun arxasında olan arxeoloji sahənin, həm orada yaradılacaq turistik obyektlərin, muzey kompleksinin üzərində iş gedir. Ağdamda yaşayış binalarının da tikintisinə başlanılıb. Çox mərtəbəli binaların tikiləcəyi ərazi mina və partlamamış sursatlardan artıq təmizlənib. Eləcə də köhnə evlərin söküntüsü aparılır. Ağdamın bu ərazisində 36 mərtəbəli bina inşa olunur. Hazırda həmin binaların yerlərinin hazırlanması işləri həyata keçirilir. Paralel olaraq ərazidə mobilizasiya işləri də aparılır. Qeyd edim ki, burada inşa olunacaq binaların zirzəmi hissəsi avtomobillərin dayanacağı üçün nəzərdə tutulur. Birinci mərtəbəsində isə mağazalar və digər xidmət sahələri olacaq. Paralel olaraq Ağdamda yaşıllıq zolaqları da salınır. Baş plana əsasən şəhərin ərazisinin 20% yaşıllıq zolaqları olacaq. Şəhərdə ümumilikdə bir 4 böyük geniş bir meşə zolaqları nəzərdə tutulur salınması və 23 ədəd şəhər parkının salınması nəzərdə tutulur. Bu yaşıllığın həm onun ekologiyasına, həm onun gözəlliyinə xüsusi töhfə verəcəyini düşünürük. Ağdamda xüsusi nümayəndəliyin müvəqqəti düşərgəsi də tikilib. Ofis, xidməti otaqlar və lazım olan digər infrastruktur da yaradılıb. Göründüyü kimi Ağdam sürətlə yenidən qurulur. Ermənilərin dağıtdığı şəhəri biz dirçəldirik. Ağdamlılar əvvəlkindən daha gözəl və daha böyük şəhərə qayıdacaqlar. Tikintinin sürətindən belə görünür ki, o günə elə də çox vaxt qalmayıb. Pərviz İmranoğlu, Elgün Qəmbərov, Vəfa Ağabalayeva, xəbərlər. Azərbaycan-Rusiya Ekspert Şurasının Rusiyalı nümayəndə heyəti Ağdam şəhərinin işğaldan azad edilməsinin birinci il dönümü günündə, noyabrın 20-sində Ağdama səfər edib. Burada erməni vandalizmi ilə tanış olublar.
Rusiyalı ekspertlərin işğaldan azad olunan Ağdama səfəri imarət kompleksindən başladı. Ardınca Çörək Muzeyi, Şəhidlər Xiyabanı, Dram Teatrında və Cümə Məscidində oldular. Getdikləri hər yerdə dağıntı ilə üz-üzə qalan qonaqlar gördüklərindən dəhşətə gəldiyini bildirdilər. Onlara məlumat verildi ki, Ermənistanın işğalına qədər Ağdam nəinki Qarabağ bölgəsinin, eləcə də Respublikanın ən böyük inkişaf etmiş şəhərlərindən biri olub. Я думаю, что у любого нормального человека это может и должно вызвать шок. Mən düşünürəm, normal insan Ağdamda bu dağıntıları görəndə şoka düşməlidir. Niyə axı tarixi abidələr ambisiyaların siyasətin qurbanı olmalıdır? İnsanlığa aid olan mədəniyyət bu vəziyyətə salınmalıdır. Məhv ediləcək obyektlərə çevrilə bilməzdi bu abidələr. Düzdür, daşlar danışa bilmir, daşlar susur. Amma bura gələn insanlar o daşlar həqiqətləri ilə susmağı ilə danışır. Və bura gələn insanlar görür hər şeyi. Onların inandığı gördükləridir. Yalanlar, uydurmalar deyil. Bizim məqsədimiz bura gəlib gördüyümüzü dünya ictimaiyyətinə çatdırmaqdır. Rusiyalı ekspertlər sonra Ağdam şəhərinin baş planı çərçivəsində həyata keçirilən tikinti quruculuq işlərini izlədilər. Qonaqlara yenidən qurulan şəhərdə həyata keçirilən layihələr barədə ətraflı məlumat verildi. Mən hərbi jurnalist kimi dağıdılmış obyektlər, şəhərlər az görməmişəm. Ancaq burada nəinki yaşayış məntəqəsi, təbiət də məhv edilməyə çalışılıb. Bu, total şəkildə Azərbaycan xalqının izlərini silməkdir. Azərbaycan Prezidenti İlham Əliyev törədilən bəşəriyyət əleyhinə cinayətlərə görə beynəlxalq məhkəməyə müraciət ediləcəyini bəyan etməkdə haqlıdır. Azərbaycan xalqı öz torpaqları uğrunda döyüşüb. İnsanlar inananda və torpaqlarını sevəndə hər şey geri qayıdır. Azərbaycan-Rusiya Ekspert Şurasının Rusiyalı nümayəndə heyətinə bildirildi ki, işğaldan azad olunan ərazilərdə 4 regional mərkəz yaradılacaq. Ağdamda sənaye, Cəbrayılda logistika və ticarət, Şuşada mədəniyyət və turizm, Kəlbəcərdə isə hasilat və turizm mərkəzləri yaradılacaq. Pərviz İmranoğlu, Elgün Qəmbərov, Vəfa Ağabalayeva, Xəbərlər. Belə bu saata bu qədər. Hadisələrin gedişatına astalı xəbərlə izləməkdə davam edin. Sağ olun.